ümid edirəm ki, belə bir səhv etməzlər. Çünki Azərbaycanda zaten çok yüksek inflasiya var. Rəsmi inflasiya 12% keçib, ərzaq inflasiyası isə 20% keçib. Bu çok büyük rəqəmlərdir. Və belə inflasiya şəraitində dizelin və yaxud da 92 markalı benzinin qiymətinin artması böyük sosial problemlərə səbəb ola bilər. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən sizləri salamlıyorum. Efirdə mən Şamil Əmin sizinləyəm. Qonağım isə Real Partiyasının icra katibi, iqtisadçı Natiq Cəfərlidir. Natiq bəy, xoş gördük sizi. Xoş gördük. Natiq bəy, bildiyiniz kimi bugünlərdə ayı 95 premium markalı benzinin qiyməti 1 manat 60 qəpikdən 2 manata, ayı 98 markalı benzinin qiyməti isə 1 manat 90 qəpikdən 2 manat 30 qəpiyə qaldırılıb. İndiki bu sosial durumda əhalinin yəni ağır şəraitində məlum olduğu kimi son günlər ölkədə intiharların əsasən qazilərin intiharlarının sayı artmaqdadır və bu çox etirazlara səbəb olur. Bu etiraz doğuran bir zamanda bu cür qiymət artımına gedilməsini nə dərəcədə doğru hesab edirsiniz? Ümumiyyətlə bu qiymət artımının bir iqtisadi əsası var mı? Birinci ondan başlayaq ki, formal olaraq 95 və 98 markalı benzin dövlət tərəfindən tənzimlənmir. Yəni Tarif Şurasının siyahısından çıxarılıb bir neçə il öncə bundan öncə. Problem də ondan ibarətdir ki, o vaxt siyahıdan çıxarılarkən belə bir fikir bildirilmişdir rəsmilər tərəfindən ki, bazar qaydalarına uyğun olaraq rəqabətli mühitdə bu benzin qiymətləri formalaşacaq. 92 və dizel yanacağı hələ də dövlət tərəfindən tənzimlənir, amma bu iki benzin növü formal olaraq, bir daha təkrarlayıram, formal olaraq Tarif Şurası tərəfindən tənzimlənməyən qiymətlərə aiddir. Söhbət ondan gedir ki, bir neçə şirkətlər yaransaydı, ölkədə rəqabətli mühit yaransaydı və ölkəyə müxtəlif bölgələrdən benzinin gətirilməsinə imkan və şərait yaradılsaydı, qiymət müxtəlifliyi və rəqabətli mühit görərdik. İndi isə həmin iki markalı benzini ölkəyə ancaq Sokarın törəmə şirkəti gətirir. Yəni Sokarın təsisçisi olduğu törəmə şirkəti gətirir və qiyməti o diktə edir. Yəni formal olaraq dövlət öz yaxasını kənara çəkib sanki ki, bu qiymətlər bizdən asılı deyil, bazar tənzimləyir, dünyada gedən proseslərdən asılıdır. Amma faktiki olaraq dövlətin digər bir qurumu, fərqi yoxdur, dövlət şirkətinin törəməsi və təsisçisi olduğu bir şirkət qiyməti bazara diktə edir. Dünyada neftin qiymətinin qalxması təbii ki, benzinin qiymətinə də təsir göstərir. Azərbaycan hökumətinin ən səhv qərarlarından biri də ondan ibarət oldu ki, bu 30 ildə müasir neft arıma zavodu tikib, inşa edib, müasir standartlara cavab verən yanacaq buraxa bilmirik Azərbaycan neft ölkəsi olmasına baxmayaraq. Və xaricdən asılıyıq, əsasən Rumuniya və Rusiyadan alınır həmin benzin növləri və qiymət artdıqca xaricdə bir neftin qiymətinin qiyməti artması benzinin qiymətinə də təsir göstərir. Azərbaycana da ithal olunan məhsulların qiymətinə təsir göstərmiş olur. Amma hökumətin əlində kifayət qədər ciddi rıçaqlar var ki, bu qiyməti tənzimləyə bilər. Əgər hökumət yaxasını kənara çəkirsə ki, biz Tarif Şurasına aid deyil, bizə aid deyil, bu biznes qərarıdır, o zaman hökumətdən asılı olan məsələ 18%-lı əlavə dəyər vergisidir məsələ. Yanacağı 18%-lı əlavə dəyər vergisini ləğv edə bilər premium markalı yanacağı. Bu o qədər də böyük bir məbləğ deyil. Ölkə maşınlarının, avtomobillərinin cəmi 8%-i bu benzindən istifadə edir. Yəni burada həcm olaraq böyük bir məbləğdən söhbət getmir ki, büdcə nəsə itirsin. 18%-i almasa satışdan bu benzin növünə, indiki qiymətin yerinə məsələn 1 manat 70 qəpiyi biz görə bilərdik. Ən azından 10 qəpiyi artardı, daha 40 qəpiyi yox. Ona görə də xaricdə dünyada baş verən proseslərin təsiri var mı? Var, təbii ki var. Amma hökumətdən asılı olan məsələlər də var ki, bunları hökumət vaxtında yerinə yetirsəydi, bu qədər asılılıq və bu qədər problemlər yaranmazdı. Dediyiniz kimi 8% maşın sahibləri bu benzin növlərindən istifadə edir. Bu benzin növünün qiymətinin artması digər sahələrə qiymət artımına təsir edəcəkmi? Yox, heç bir təsiri yoxdur. Çünki nə logistikada, nə yük daşımada, nə sərnişin daşımada premium markalı benzindən istifadə olunmur. Əsas istifadə olunan dizel yanacağı və 92 markalı benzindir. Amma bu psixoloji gərginlik yaradır da. İstər istəməz hansısa bir sahədə qiymət artımı olarkən bazarda gözləntilər artır. Gözləntilər yaranır ki, digər sahələrdə də qiymət artımı olacaq. İqtisadiyyat elmində belə bir anlayış var ki, gözləntilərin artması inflasiyanı sürətləndirən amilə çevrilir. Yəni istənilən gözlənti digər sahələrdə də addım-addım da olsa qiymət artımına səbəb olur. Amma birbaşa korrelyasiyası, birbaşa əlaqəsi yoxdur.
Çünki premium markalı benzindən nə yük daşımada, nə sərnişin daşımada, nə kənd təsərrüfatında istifadə olunmur. Yəni, bilirsiniz ki, Azərbaycan Türkiyədə Star Neft emalı zavodu tikib. Maraqlıdır, həmin Azərbaycan özü xam malı orada emal şəklində istifadə edib, benzin istehsal edə bilməzmi? Həmin premium benzinləri oradan Azərbaycana yenidən idxal edələr. Əgər söhbət bazardan gedirsə, bazar iqtisadiyyatı qaydalarından gedirsə, həmin zavodun başqa sahibləri də vardır, belə deyək. Yəni, Star kampaniyasının orada Sokar təsisçilərdən biridir və ən böyük payçıdır. Digər bazarlarda bahadırsa, onu məcburən Azərbaycana göndərib satdırmaq mümkün deyil. Çünki Türkiyənin özündə çox bahadır. Məsələn, 20 liraya qalxıb benzinin qiyməti. Avropada 1.5, 1.8 avroya satılır. Bəzi ölkələrdə hətta 2 avronu keçib. Amerikada bir qalon benzin 5 dolları keçib. Yəni, qiymətlər qalxıb və məcburən Star zavoduna hökumətin təsiri ola bilməz ki, siz bahalı yerdə satıb pul qazanmaqdansa, gətirin Azərbaycanda ucuz satın deyə bilməzsiniz. Əsas o zaman sual olunur, biz öz ölkəmizdə o tipli niyə neft emalı zavodları tikmirik, inşa etmirik? Əsas problem də odur da, hökumətin ən böyük səhvi, bayaq da qeyd elədim, ən böyük səhvi odur ki, 30 illik müstəqillik dövründə bir müasir zavod tikib ərsəyə gətirə bilməyib. Halbuki tək Türkiyə deyil, Rumuniyada da Sokarın neft arıma zavodu var. Yəni, xaricdə bu işi görüb, amma Azərbaycanda bu işi görməyib və bu da ciddi asıllıq yaradıb, kifayət qədər problemlər yaradıb. Azərbaycanda keyfiyyətli benzin istehsalı yoxdur. 92 Azərbaycanın istehsal elədiyi dizel artıq beynəlxalq standartlara cavab vermir. Avropada, məsələn, qadağandır, ümumiyyətlə qadağandır bu oktan səviyyəsi yüksək olduğuna görə. Azərbaycan hələ də köhnə texnologiyalarla benzin istehsal edir, dizel yanacağı istehsal edir. Burada bir önəmli məsələ budur ki, hökumət və rəsmilərin bir çoxları deyirlər ki, bu benzin növü, yəni 95 və 98 varlıların işlətdiyi benzindir. Ona görə onun qiymətinin artması əhaliyə təsir etmir. Burada bir ciddi yanlışlıq var. Bu, bahalı maşınların benzini deyil, bu, müasir maşınların benzinidir. Bahalı olmayan müasir maşınlar var 2015-dən bəri istehsal olunmuş və Azərbaycana gətirilmiş. Hətta motor həcmi 1.4, 1.2, 1.6 olan, bazar qiyməti 15-20 min manat olan maşınlar var ki, onlar ancaq və ancaq bu benzindən istifadə etməlidir. Əhalinin alıcılıq qabiliyyəti aşağı olduğu üçün insanlar məcburən daha ucuz olan 92-dən istifadə edirlər və nəticə itibarilə 5 ay, 6 ay, 1 il ərzində onların motor sistemi, yanacaq sistemi və digər maşının digər hissələri ciddi zərər görür və onlar daha böyük vəsaitlə onu təmir etmək məcburiyyətində qalırlar. Yəni, burada bir ciddi yanlışlıq var. Bu, bahalı maşınların benzini deyil, müasir maşınların benzinidir. Azərbaycan müasir maşınlara keçmək istəyirsə, ekologiya az ziyan vuran, daha çox təhlükəsizlik qaydalarına əməl edən maşınlara keçmək istəyirsə, əksinə təşviq etməliydi ki, 95 markalı benzin daha ucuz olsun. Xaricdən daha çox avtomobil, bu müasir avtomobillər gətirilsi ki, Azərbaycanın ekoloji vəziyyətində də müsbət təsir olsun. Dediniz ki, bu digər sahələrdə qiymət artımına təsir etməyəcək. Ancaq insanların beynində belə bir düşüncə var ki, ilk olaraq Azərbaycanda bahalaşma başlayanda məhz bu premium markalı benzinlərin qiyməti qalxır, sonra başqa məhsulların və yaxud xidmətlərin qiyməti qalxır. Yəni, bu gözlənti varmı? Qeyd elədim onu ki, gözləntilər var, gözləntilər artıb və bunun ən pis cəhəti də odur, iqtisadiyyata mənfi təsir göstərən cəhəti də odur ki, gözləntilər qiymət artımını tətikləyən amildir. Dünyanın hər yerində, o cümlədən də Azərbaycanda. Mən ümid edirəm ki, hökumətin düşüncəsi çatacaq ki, premiumdan sonra 92 və dizelin qiymətini qaldırmasın. Çünki bunlar bəli iqtisadiyyata, inflyasiya ən çox təsir göstərən amillərdir. Xüsusən kənd təsərrüfatına. Dizel yanacağı kənd təsərrüfatı məhsullarının istehsalının maya dəyərinin 40%-ini təşkil edir. Əgər dizel yanacağı artırsa, mütləq kənd təsərrüfatı məhsullarının qiyməti artır. Necə ki, biz bunu gördük. Keçən il xatırlayırsınızsa, dizel yanacağının qiyməti birdən-birə 34% qalxdı. Sonra da hökumət yetkililəri təəccüblə efirlərə çıxıb söylədilər ki, biz anlamırıq kənd təsərrüfatı məhsullarının qiyməti niyə qalxır. Ona görə qalxır ki, dizel yanacağı bahalaşdı. İndi də ümid edirəm ki, belə bir səhv etməzlər. Çünki Azərbaycanda zaten çox yüksək inflyasiya var. Rəsmi inflyasiya 12%-i keçib, ərzaq inflyasiyası isə 20%-i keçib. Bu çox böyük rəqəmlərdir. Və belə inflyasiya şəraitində dizelin və yaxud da 92 markalı benzinin qiymətinin artması böyük sosial problemlərə səbəb ola bilər.
Natık Bey, olabilir mi ki bu premium markalı benzin növlərinin qiymətini artırmaqla SOKAR'ın ötən il artan borcunu müəyyən qədər qarşılamaq istəyirlər? Yəqin məlumatınız var, SOKAR'ın ötən il borcu 4 milyarddan çox artıb. Təxminən son məlumata görə hazırda bunun borcu 21 milyarddan çoxdur. Əslində, qazanan təbii ki, SOKAR'ın törəmə şirkətidir. Yəni, qiymət artdıqca onlar qazanır. Amma premium markalı benzinin satış həcmi o qədər kiçikdir ki, məsələn, Azərbaycanda yanacağın satışının, pərəkəndə satışının ümumi həcmi il ərzində 1.6-1.8 milyard manat olur da, təqribən 1 milyard dollar olur. Bunun cəmi 8% premiumdur. Yəni, obrazlı desək, 100 milyonun təqribən, 100 milyon manatı premiumdur. 100 milyon manatın qiymətini artırmaqla SOKAR öz problemini həll edə bilməyəcək. Əlavə 10 milyon, 12 milyon, 15 milyon gəlir götürə bilər. Amma bu, SOKAR'ın problemlərinin həll olunacağı anlamına gəlmir. Yəni, SOKAR'ın zaten bərbat idarə etməsi, qeyri-şəffaf idarə etməsi, korrupsiya yuvasına çevrilməsi əsas problemidir SOKAR'ın. Şəffaflığı yoxdur, satın almalar şişirdilir, xərclər şişirdilir. Budur SOKAR'ın problemi. Bu, qiymət artımı ilə həll olunacaq problem deyil. Belə yer gəlmişkən SOKAR'dan danışdığımız halda maraqlıdır ki, əvvəllər deyirdilər ki, Rövnəq Abdullayev SOKAR'ın başında olduğu üçün borçlar artır. Yəni, böyük-böyük korrupsiyadan ümumilikdə bir Aliqarxın rəhbərlik etməsindən danışılırdı. Ondan sonra isə rəhbərlik bilirsiniz ki, dəyişdi. Daha müasir, daha intellektual adamlar rəhbərliyə keçdi. Ancaq dəyişən nəsə varmı? Borçlar niyə atır bəs? Bu borçlar qısa zamanda aradan qalxa bilməz. Axı bu 25 ilə 30 ilə yığılan borçlardır və təzə rəhbərlik də bir neçə aydır fəaliyyət göstərir. Və problem başqa şeydədir. Yeni rəhbərlik SOKAR'ın inkişaf strategiyasını hələ də elan etmir. Hələ də çıxıb bir mətbuat konferansı və yaxud da media açıqlaması verməyib ki, biz SOKAR'ı necə görmək istəyirik? SOKAR'ın problemləri nədir? Bu problemlərin həlli yolları nədən ibarətdir? Bax, bu ən böyük problem budur. Yoxsa bir neçə ay bundan öncə rəhbərliyi dəyişibsə, bütün problemlər həll olunacaq, borclar sıfırlanacaq deyə bir anlayış yoxdur. Bu borclar, bu bərbat idarə etmə 30 ildir var. Müstəqillikdən üzü bəri var, necə deyərlər. Mənim yeni rəhbərliyəm böyük adım bu yeni konsepsiyasının indiyənə qədər əhaliyə, vətəndaşlara açıqlamamasıdır. Bu niyə vacibdir? Çünki SOKAR həm sistem qurucu bir şirkətdir, həm də ən böyük dövlət şirkətidir. Yəni, hamımızın bu dövlət şirkətinin idarə etməsində payı var. Çünki zaman-zaman SOKAR dotasiyalar alır, bilirsiniz ki, vergiləri silinir, müəyyən dotasiyalar alır və büdcədən əlavə vəsaitlər alınır, SOKAR'ın ehtiyacları üçün ayrılır daha doğrusu. Büdcə isə bizim vətəndaşların vergiləri ilə formalaşır. Deməli, dövlət şirkətinin boyunun borcudur ki, orada olan problemlərlə bağlı ictimaiyyətə açıq şəkildə məlumat versin. Bu, komersiya sirri anlayışına qatılmamalı, yəni onun komersiya sirri ilə bu ölçülməməli və izah edilməməlidir. Mənim yeni rəhbərliyi iradım əslində bundan ibarətdir. Yoxsa insaf naminə demək lazımdır ki, bir neçə aya SOKAR'da illərlə yığılmış problemləri həll etmək mümkün də deyil. Başqa bir mövzuya toxunmaq istərdim, Natiq bəy. Yəqin ki, məlumatınız var, iyulun 19-unda Rusiya Prezidenti Putin, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan, eyni zamanda İran Prezidenti İbrahim Rəisi İranın paytaxtı Tehranda görüşəcəklər. Bu görüş çox əhəmiyyətli bir görüşdür. Ukrayna-Rusiya müharibəsinin getdiyi bir dönəmdə. Bu görüşün bizim üçün əhəmiyyətli olan hissəsi odur ki, Azərbaycanın maraqları baxımından bu görüşdə hansı məsələlər müzakirə oluna bilər, xüsusən də Zəngəzur dəhlizi müzakirə oluna bilərmi və bizim üçün əhəmiyyətli qərarlar belə deyək, qəbul oluna bilərmi? Azərbaycan və Türkiyə uzun illərdir ki, artıq xarici siyasətdə maraqlı bir tandem formalaşdırılıb. Hər iki ölkənin rəhbərliyi, Xarici İşlər Nazirliyi beynəlxalq məsələlərə birgə münasibət göstərmək və məsləhətləşmələrə addımlar atmaq kimi bir xətt yürüdürlər uzun illərdir və bu doğru olan da budur. Çünki elə məqamlar var ki, Türkiyə önə çıxmalıdır, elə məqamlar var ki, Azərbaycanın görə biləcəyi işlər var. Məsələn, Türkiyə ilə İsrailin arasında müxtəlif problemlərin həllində və yaxud da digər məsələlərdə Azərbaycanın da kifayət qədər rolu olub. Orada müzakirə olunan məsələlər regional məsələlərlə yanaşı beynəlxalq məsələlər də olacaq. Yəni, belə lap qlobal götürsək, Rusiya yeni bir blok yaratmağı düşünür. Yəni, anlayır ki, məsələn, KTMT işləmir, normal blok deyil, postsovet ölkələrini cəlb etməklə heç nəyə nail olmaq olmur, Avrasiya İttifaqı normal bir blok deyil, Gömrük İttifaqı işləmir, sanksiyalarda göründü bu.
ve yeni bir blok yaratmak istəyir. Bu BRICS'in, yani büyük beşliğin genişlendirilmesi, sekizliğe hatta çevrilmesi ve netice itibariyle yeni bir beynəlxalq güc mərkəzinin yaranmasına çalışır. Bu yolla da, yeni bir güc mərkəzinin yaranması yolu ilə də dünyada müəyyən itirilmiş mövqeylərini bərpa etməyə çalışır. Amma anlamır ki, Rusiyanın da anlamadığı odur ki, Çin, Hindistan, Türkiyə kimi ölkələr onun hansısa bir istəkləri çərçivəsində davranmır, öz maraqları çərçivəsində davranır. Çinin öz maraqları var, Hindistanın öz maraqları var. Eyni təşkilatda, hətta bunlar birləşsələr belə, Hindistanla Çinin arasında o qədər ciddi problemlər var ki, o problemlər həll olunmadan bir təşkilatda birgə addımlamaq mümkün deyil. Türkiyə isə regional gücdür. Regionda ən böyük layihələrin ya iştirakçısı, ya moderatoru, ya təşkilatçısıdır və kifayət qədər ciddi regional nüfuza malikdir. Və mənə elə gəlir ki, bizi maraqlandıran, Azərbaycanı maraqlandıran əsas məsələ logistik yolların açılması, yeni investisiya layihələrinin, birgə investisiya layihələrinin müzakirəsi və altılıq ölkələrinin, yəni bölgənin altı ölkəsinin həm kommunikasiya, həm iqtisadi məsələlərlə bağlı inteqrasiyasının genişlənməsidir. Bura Zəngəzur koridoru da daxildir, bunu Cənub-Şimal və Şərq-Qərb dəhlizləri də daxildir, hansılar ki, bütün ölkələrin marağındadır. Və mənə elə gəlir ki, bu görüşdən sonra regionda infrastruktur proyektlərinin, layihələrinin həyata keçirilməsinin sürəti arta bilər. Konkret Zəngəzur dəhlizi açıla bilərmi? İran ərazisindən açılacaq, yəni kifayət qədər artıq işlər görülüb. Bilirsiniz ki, Ermənistandan keçəcək Zəngəzur dəhlizinə paralel olaraq 5 kilometrlik paralellikdə eyni xətt üzrə həm dəmir yolu, həm avtomobil yolu çəkilir və bu il bunun çəkilməsinə başlanacaq. Ermənistandan keçən hissədə müxtəlif problemlər var. Tək Azərbaycan və Ermənistan arasında olan problemlər deyil. Yeri gəlmişkən bunu ictimaiyyətimizə də bu haqda müzakirələr açmaqda yarar var. Orada Ermənistan və Rusiya arasında da problem var. Çünki Zəngəzur dəhlizindən tam nəzarəti Rusiya üzərinə götürmək istəyir. Həm gömrük, həm sərhəd keçid, həm də təhlükəsizlik. Bu o deməkdir ki, Ermənistan öz ərazisində İranla da sərhəddi nəzarəti itirəcək. Yəni İran-Ermənistan sərhəddinin nəzarət də Rusiyanın əlinə, tam əlinə. Zaten orada Rusiyanın iştirakı var idi, indi tam əlinə keçəcək və Ermənistanın söz sahibi olmaması Ermənistan tərəfdə qıcıq yaradır. Və Zəngəzur dəhlizinin Ermənistan tərəfindən uzadılmasının səbəblərindən biri məhz Rusiya ilə Ermənistan arasında fikir ayrılığıdır. Ermənistan orada söz sahibi olmaq istəyir, gömrük məntəqələri qurmaq istəyir, tranzitə nəzarət etmək istəyir, yük daşımadan pul qazanmaq istəyir ən azından. Bütün bunları Rusiya isə kənarlaşdırıb Ermənistanı ki, bütün hər şeyə mən cavab deyəm. Çünki 10 noyabr sazişində məsələ yazılmışdı ki, yeni kommunikasiya xətlərinin açılmasına, Zəngəzur koridoruna Rusiyanın sərhəd qoşunları, daha doğrusu xüsusi xidmət orqanları və gömrük orqanları nəzarət edəcək. Ermənistanın bu xoşuna gəlmir. Əgər Ermənistanla Rusiya arasında bu fikir ayrılığında müəyyən irəliləyişə nail olmaq mümkün olsa, Zəngəzur koridorunun açılması da mənə elə gəlir ki, problem deyil. Çünki hər bir ölkəyə xeyirdir. Orada Ermənistanın da xeyri var, Azərbaycanın, Türkiyənin təbii olaraq xeyri var. Rusiyanın özünün çox ciddi marağı var, çünki Gürcüstandan asılı vəziyyətdədir indi Ermənistanla kommunikasiya xətləri ancaq Gürcüstan üzərindəndir. Açılsa Azərbaycan üzərindən rahat dəmir yolu, avtomobil yolu əldə edəcək. Yəni, hər bir tərəfin marağı var. Sadəcə əsas düyün nöqtələrindən biri həmin bölgəyə Ermənistanın da nəzarət etmək istəyidir. Bu görüşün İranda keçirilməsi bizim üçün bir mənfi tərəfi varmı? Nə qədər ki, bu tipli bir regional görüşlərdə Türkiyə var, Azərbaycan üçün mənfi cəhətlərinin olmasını düşünmürəm. Çünki Türkiyə ilə Azərbaycan, dediyim kimi, xarici siyasətdə kifayət qədər sinkron davranılır. Natıq bəy, başqa bir məsələyə də diqqət yetirməyinizi istərdim. Elə bu mövzuya yaxın olaraq, yəqin məlumatınız var, Azərbaycanın Ermənistanla Tovuz istiqamətində, sərhədində Rusiya 1 kilometrliyində Ermənistan tərəfdə bir hərbi baza asıldığı barədə məlumatlar yayılıb. Bəzi hərbi ekspertlər bunun hərbi baza deyil, daha kiçik bir obyekt olduğunu qeyd edirlər. Bu hərbi baza və yaxud hərbi obyektin tikilməsinin bizim üçün hansı təhlükələr var? Biz bunun qarşısını önləmək üçün Azərbaycan tərəfi bir belə deyək, Rusiya və yaxud Ermənistana bir məlumat verməlidir, narazılığını bildirməlidir daha doğrusu.
Ben bildiğim kadarıyla orada tikilen obyekt hərbi baza olmasa da hərbi obyektdir və əsas məqsədi Azərbaycan ərazisindən keçən kommunikasiya xətlərinə nəzarət və təzyiqdir. Yəni Rusiya anlayır ki, Azərbaycan çox proaktiv siyasət yürüdür enerji sahəsində. Məsələn, bu yaxınlarda, bu günlərdə daha doğrusu Avropa Birliyi ilə yeni enerji müqaviləsi imzalanacaq. Ayın 18-i ya 19-u. Və bu yeni enerji müqaviləsi Azərbaycanın enerji resurslarının Avropaya çatdırılmasının təhlükəsizliyini və həcmini artıracaq. Azərbaycan tək təchizatçı yox, həm də tranzit ölkəyə çevrilə bilər. Çünki Türkmenistan, İran və Azərbaycan arasında qaz anlaşması da var, swap anlaşması. Bu əlavə qaz resurslarına çıxış imkanları yaradır. Rusiya bundan qıcıq olur təbii ki, çünki indiki dövrdə Rusiyanın enerji resurslarının dünya bazarlarına çıxışı məhdudlaşdıqca, əsasən də Avropa bazarına çıxışı məhdudlaşdıqca, Azərbaycanın önəmi getdikcə artır. Və Azərbaycanın önəminin artması və kommunikasiya xətlərinin vasitəsilə daha çox enerji daşıyıcılarının Avropaya çatdırılması potensialı Rusiyanı qıcır edir və bu bir təhdiddir. Rusiya tərəfdən təhdidlər heç də həmişə açıq sözlə ifadə edilmir, əməllə də ifadə olunur. Rusiyanın bu əməli Azərbaycana, o cümlədən Azərbaycanın xarici tərəfdaşlarına, Britaniyaya, Amerika Birləşmiş Ştatları, Avropa Birliyinə, İsrailə, çünki Azərbaycanın enerji resursları bu ölkələrə gedir əsasən. Onlara bir mesajdır, bir ismarıcdır, bir təhdiddir ki, Azərbaycan getdikcə daha çox bu rol oynasa, biz bütün kommunikasiya xətlərini nəzarətdə saxlayacağıq həmin baza vasitəsilə. Çünki həmin bölgədən Azərbaycanın Tovuz rayonu ərazisindən keçən Bakı Tbilisi Ceyhan, Bakı Tbilisi Ərzurum boru kəmərlərinə və Bakı Tbilisi Qars dəmir yolu xətlərinə çox qısa bir məsafə var söhbət. Bir neçə 10 kilometr, 20-30 kilometrdən gedir ki, bu çox azdır və müasir silahlarla, dəqiq silahlarla, məsələn, həmin kəmərləri vurmaq 20 kilometrdən, 30 kilometrdən çox rahat həyata keçirilə bilər. Azərbaycan tərəfi buna addım atmalıdır təbii ki, öz xarici tərəfdaşları ilə, öz de facto və de jure ittifak qurduğu ölkələrlə həmin bölgəyə yaxın hava hücumundan müdafiə sistemini təkmilləşdirərək qurmalıdır və elə bir sistem qurulmalıdır ki, Ermənistan ərazisindən atılan güllə belə Azərbaycan ərazisinə təsir göstərməz. Yəni, belə açıq desək, o hərbi baza obyekt bizim üçün bir təhlükə olaraq inşa olunur. Əlbəttə, bizim kommunikasiya xətlərinə bir təhlükədir, amma tək bizim yox, bu elə Avropanın təchizatı üçün də təhlükədir. Bəs Avropa ölkələri buna qarşı bir addım atacaqlar mı sizcə Azərbaycanla birgə? Avropa ölkələri da bundan artıq nə addım atsınlar ki, Rusiyaya qarşı 7-ci paket qəbul olunur. Yəni, sanksiyaların bir ardı kəsilmir. Azərbaycana da dəstək ifadə olunur. Azərbaycana həm 2,2 milyard avroluq bir yardım paketi elan olunacaq yaxın zaman. Artıq elan olunub detalları məlum olacaq. Həm yeni investisiyalar olacaq, yeni enerji xətlərinin çəkilməsi və gücləndirilməsi, təhlükəsizliyin artırılması üçün yeni investisiyalar olacaq. Həm də dediyim kimi, həmin bölgədə Avropa Birliyi, qərb dövlətlərinin iştirakı və birbaşa dəstəyi ilə yeni hava hücumundan müdafiə qüvvələri sistemi qurulmalıdır. Mənə elə gəlir ki, bu da Rusiyaya ciddi bir cavab olar. Çox sağ olun, Atıq Bey. Təşəkkür edirəm. Təşəkkür edirəm. Sağ olun.